burada da supermarketi tapdım. Marketin içində qiymətlərlə sizi tanış etmək istəyirəm və dərhal gözünə diqqətini çəkir Final yağları. Finalın zeytin yağı burada 10.65 lari idi. Extra virgin oil isə 27.59. Çörəklərin qiyməti 3.75, 2.45, 4.95. Aha, dilim çörəklərin qiyməti isə 1.45. Belə çörəkdə satırlar 3.24. Kolalar 1.85. 1.75. Sprite Pepsi 1.75. Biz həmişə Bakıda ban içində alanda 1.85 deyirik ki, bunlar Gürcüstandan gəlir. İndi burada qiyməti görürəm, olduqca münasibdir. Yəni bizim pulla nə qədər deyildir bu? 1 manata yaxında belə bir şeydir. Alman